Yox, kobud deyil. Düzdür? Deməli, bu məqsəd yoxdur. Və edilən hər bir şeydə ən minimalizmə gedir. Ya qiymətlərdə xəbər, ya mən çox belə, o xambaların özünə də sual verim. 50 manat uşaqlardan yığıb verirdisə, düzdür? Ancaq əksər 50 manat gedirdisə, o tədbirə nə qədər gedəsi gedir? Uşaqlar, məbləğ, ən qısa məbləğdir. Özü birinci, yenə də deyil. Yox, mən çox istəyirəm. Hər şey qiyməti bəllidir. Şənlik birinin qiyməti neçəyədir? Bahadır, baha. Baha. Şarların, ürək şarlarının birinin qiyməti neçəyədir? Neçə nəfərsiz? 26 nəfərsiz. Düzdür? Rolik çəkilir. Neçəyədir birinin qiyməti? Kamera gələcək. Neçəyədir qiyməti? O nə deməkdir? Mən istəmirəm. Heç kəs də istəməməlidir. Var belə bir dünya? Hə? Var belə bir şey? Necə sinifsiz bu bir verilən bir əmr var, verilən bir tədbir şeyi var. Bu vaxtı belə olub, filan kəsdə bəhmən olub. Nəyin davası gedir? Nəyin davası gedir? Kim də iştirak eləmək istəmir? Orada iştirak eləməyəcək. Gələcək burada üzünü tutub gedəcək. Burada axırda uşaqların rəqsində iştirak edib üzünü tutub gedəcək. Mən haqlıdır ki, o biri o pulu versin. Kimsə verməsin, çıxsın ora. 11A verir, 11Ç verir, bir hansı verir. Niyə o uşaqlar verməlidir, kimsə bir bunların haqqı? Hə, mən o uşağa güzəşt edərəm, əvvəlcəndə də dedim, Allah uzaq eləsin, kimsə atası yoxdur, anası yoxdur, və s. yoxdur, məktəb bunların dəstək çıxır. Əgər birinin dırnağın uzunluqdadırsa, 70 manat dırnağına pul verirsə, zəhmət çəksin, başqasının haqqına da girməsin. Başqasının haqqına niyə girməlisiniz? Nəyin üsyanıdır? Nəyin üsyanıdır, Ləman qızım? Hə? Deyirsiniz, hamınız danışırsınız, mən də eşitmək istəyirəm də. Primitiv bir şeydir, 10 nəfər, 20 nəfərə yaxın qonaq olacaq. Mən sizə görə qonaq da çağırmayım. Hə? Çağırmayım. Niyə ki? Yox da, gül verməliyəm onlara. Mən verməliyəm gülü. Gələn qonaqlar gəlir ha. Yəni tədbirin bir qaydası var. Baxın, yazılır, idarə tərəfindən bir qonaqların siyasını mənə göndər. Qonaqlara bir gül verməlisiniz, bir balaca bir hədiyyə verməlisiniz, heç olmasa. Nəsə verməliyikdir, maket olsun, nəsə verməlisiniz. Bir stəkan çay verməlisiniz onlara. Gəlir. Məni bu sinifuşu bezdirib bütün. Yenə bunlardır. Yenə bunlar, o kürəşdə yenə bunlardır. Yox, bunlar istəmirlər, heç kim də o şeyi görməməlidir. Buna danışıqdır, gəlir. Mən bilmirəm, mən kiməm ki, valideynlər danışır. Ay, bu valideyni də zəhmət olmasa, valideyni istəmirsə, iştirak etməsinlər. Mənim üçün, məni əsəbləşdirməyin boş yerə. Mənim başqa uşaqlarımın haqqına da girməyir. Necə rəqsdə dedik, könüllülükdür, bu da könüllülükdür. Amma mən qoymaram, başqa uşaq o pulu versin, o əziyyəti çəksin. Siz də gələsiniz, bu belə biz çıxmasın, dəliklə gəlib orada iştirak edəcəksiniz, deyəsiniz ki, o uşaqlar bizim pulu dəsinir, biz də burada iştirak edək. Mən də deyərəm, xeyr olar. Xeyr olar. Necə olur müəllimlər pul verir? Yox, bunlar mən bilmirəm. Yox ki, yaxşı tədbir olsun. Yox, 50 manat rəqsə razıydılar. 50 manatı rəqsə tapırdılar. Bütün valideynlər də dava döyürdü. Hamısı minimumdan hesablanmış şeylər, uşaqlar. İstəyir rəqsiz olsun, istəyir rejissor olsun. Dekorasiya pul verəcəksiniz. Hə? Verəcəksiniz dekorasiya pul. Şarlara pul verəcəksiniz. Güllərə pul verəcəksiniz, süfrəyə pul verəcəksiniz, fişəngiyə verəcəksiniz. Aparılan tədbirin rejissorudur, qurulur, hamısı səs operatorudur, gecədir. Bunlar nədir? Hamısı göydən gəlir sizə. Mən istəmirəm. İstəmirsən gəlmə də. Başqa uşaq məndən bunu istəyir. Başqa uşağın 30 nəfəri bunu istəyirsə, 3 nəfərin istəməməyinə mən baxacam mən. Hə? Sizcə? Gecə istəyirlər, istəmirsiniz gecə. Mən kiminkinə gedəcəm? Bir kamera gəlməsin. O nə deməkdir kamera gəlməsin? Kim deyir kamerası şey olur? Kamerası tədbir olur. Yox, kim deyir kamera? Allah aşkına hər yerdə pulu da bəlli, özü də bəlli. Gedin bir araşdırın, sonra gəlin boş-boş danışın.
Valideyn vermir. Valideyn 70 manatı daha necə ala bilirsən qızım? Mən də sual verərəm. Necə ala bilirdin? 50 manatı necə ala bilirdin valideynlə? Sadəcə bilsin necədir? Bu tərbiyəsizliyin pik nöqtəsidir. Amma yenə də deyirəm, siz deyən olmayacaq. Mənim başqa uşaqlarım istədiyini 5 qat artığını eləyəcəm. İstəmir, sizdə olmuyor. Bu əksəriyyətidir, yoxsa asılı? Mən bilmirəm, orada kimdir deyən, ay, qalx ayağa. Bir də valideynin deyir, dur ayağa.